Əlim yetməz məni məndən alana, kim qədəm qoyar sultandan içəri? O cənnətin irmaqları axar Allah deyə deyə, çıxıb İslam bülbülləri oxar Allah deyə deyə, salınır tuba dalları, Quran oxur həmdilləri, cənnət bağının gülləri qoxar Allah deyə deyə, kimi yiyər, kimi içər, mələklər min rəhmət saçar, İdris nəbi xələt biçər, biçər Allah deyə deyə, işıqdandı dirəkləri, gümüşdəndi yarpaqları, uzandıqca budaqları, bitər Allah deyə deyə, aydan arıdı üzləri, müşk ənbərdi sözləri, cənnətdə huri qızları gəzər Allah deyə deyə, haqqa aşiq olan kişi axar gözlərinin yaşı, nurlu olur içi dışı, söylər Allah deyə deyə. Dağlar ilə, daşlar ilə çağırıram Mövlam səni, səhərlər də quşlar ilə çağırıram Mövlam səni, dəryalarda mahı ilə, səhralarda ahu ilə, abdal olub yahu ilə çağırıram Mövlam səni, göy üzündə İsa ilə, Tur dağında Musa ilə, əlindəki əsa ilə çağırıram Mövlam səni, dərya dərdli Eyyub ilə, gözü yaşlı Yaqub ilə, o Məhəmməd məhbub ilə çağırıram Mövlam səni. Yunus Emrə deyirdi ki, bax bu vücud şəhrinə hər vaxt girməyim gəlir, İçindəki sultanın üzün görməyim gəlir. Eşidirəm sözünü, görəmirəm üzünü, üzünü görmək üçün canım verməyim gəlir. Xəlvətdir onun yeri, yeddi hücrəsi vardı, yeddincidən içəri cövlan vurmağım gəlir. Hər qapıda bir adam, 100 min əskəri vardı, eş qılıncın qurşanıb, tamam qırmağım gəlir. Ərənlərin söhbəti artırır mərifəti, cahilləri bir yolluq qovum sürməyim gəlir. Leyli ilə məcnun mənəm, Allaha məftun mənəm, Leyla üzün görməyə məcnun olmağım gəlir. Dost oldu bizə mehman, neçə il, neçə zaman, mən də İsmail kimi qurban olmağım gəlir. Miskin Yunusun canı 4 ünsürün içində, eşq ilə bu can sirrinə pünhan getməyim gəlir. Çırpınıram yana yana, eşq boyadı məni qana, nə aqiləm, nə divana, bir gör məni eşq nə elədi. Gəh əsərəm yellər kimi, gəh tozlaram yollar kimi, gəh axaram sellər kimi, bir gör məni eşq nə elədi. Axar su kimi çağlaram, dərdli ciyərim dağlaram, şeyximi anıb ağlaram, bir gör məni eşq nə elədi. Ya əldən tut qaldır məni, ya vəslinə daldır məni, çox ağlattın güldür məni, bir gör məni eşq nə elədi. Nola çəkilib bu yoldan fitnəni tərk etsən könül, gəh ağlayıb günahına, gəh qənaət etsən könül, işin nədir fəsad ilə, yaxdı məni hirs od ilə, yarı uğurdan saxlayıb yanar oda atsan könül, axı necə sənə uyum, özümü bəlaya qoyum, nolar gəlib sən də mənim öydümü tutsan könül, dünya dostum düşmanıdır, məqsəd o canlar canıdır, bil ki bu dünya fanidir, dünyanı tərk etsən könül. Miskin Yunus qalmaz cana, canını verir qurbana, sığınıb Qadir Sübhana, doğru yola getsən könül.
bir ece bile geldim. Kimse halım bilmez benim. Mən söylərəm, mən dinlərəm, kimsə dilim bilməz mənim. Mənim dilim quş dilidir, elim mənim dost dilidir. Mən bülbüləm, dost gülümdür, bilin gülüm solmaz mənim. O dost mənə gəlsin demiş, qədəh verim alsın demiş. Qədəh aldım, şərab içdim, yoxsa könlüm gülməz mənim. Nə yerim var, nə duraram, heç yerdə yoxdur qərarım. Haqqa minacat etməyə bəlli yerim olmaz mənim. Daşdın yenə dəli könül, sular kimi çağlarmısan? Axdın yelə qanlı yaşım, yollarımı bağlarmısan? Neylim əlim çatmaz yara, bulunmaz dərdimə çara. Oldum elimdən avara, məni burada saxlarmısan? İtirdim yarı yoldaşı, ovunmaz bağrımın başı. Gözlərimin qanlı yaşı bulaq olub çağlarmısan? Hər bir çiçək minnaz ilə öyər haqqı niyaz ilə. Quşlar da xoş avaz ilə o yaradanı zikr edər. Öyər onun qüdrətini, hər bir işə zəhmətini, gödə gömrün möhnətini anıb birdən rəngi solar. Rəngi dönüb gündən günə torpağa tökülər yenə. İbrət olar anlayana, bu ibrəti Arif duyar. Danışmamaq gərəksə, danışmağın xasıdır. Layiqli söz danışmaq könüllərin pasıdır. Könüllərin pasını əgər silmək istəsən, elə bir söz söylə ki, sözlərin qısasıdır. Küllü haq dedi Tanrı, sən də sözü doğru de. Bugün yalan danışan sabah utanasıdır. Ey sözlərin əslin bilən, de bu sözlər hardan gəlir? Söz nədirsə anlamayan elə bilir məndən gəlir. Söz var eylər insanı şad, söz var dostu eyləyər yad. Yerə düşsə hörmət izzət, bil ki o da sözdən gəlir. Söz qaradan ağdan deyil, yazıb oxumaqdan deyil. Bu gördüyün xalqdan deyil, Xaliq avazından gəlir. Səbirli pərvanə kimi daim çırağın ətrafında dolanıb Yunus İmrə. Öz poetik duyğularının, hikmətli sözlərinin sehrinə bürünən bu haqq aşığı el uzanı nə zamandır könüllərdə, dillərdə yaşayır. Zaman keçdikcə daha artıq sevilir. Nə zamandır dillər onun misralarını təkrarlayır, qəlblər onun şeirləri ilə ovunur. Beləcə, bizim üçün ayrılan vaxt başa çatır istəkli dinləyicilər. Verilişin rejissoru Mehriban Bəşirzadə, müəllif aparıcısı Rəbiyə Səyyadidir. Sağ olun, sağlıqla qalın.